bir çox insanlar onların gəzdirdiyi çıxan protezlərdən razıdırlar. Onların həyatında onlar heç bir kompleks yaratmır. Sadəcə illər keçdikcə, kənə sümü azaldıqca, atrofiyalaşdıqca, el arasında deyirlər kənə sümü oturur. Və bu hallarda protezin ağızda dayanması problem olur. İnsanlar danışarkən, yemək yeyərkən protez ağızda tərpənir. Bəzən ağızdan çıxıb düşmə belə halları baş verir. Bu yüzdən, yəni söylədiyim kimi, protez gəzdirmək onlar üçün problem deyil. Heç bir utanç yaratmır, kompleks yaratmır. Sadəcə protezin ağızda dayanması, fiksasiyası, möhkəmliyi onları narahat edir. Belə hallarda kənədə 2 implant yerləşdirib, 2 və ya 4 implant yerləşdirərək attachmentlər söylədiyim, belə deyək ki, bir düyməvari knopkalar desək, bu şəkildə implantlar protezə bərk edilir və protezin çox gözəl ağızda dayanmağını təmin edir. Və insanlar bundan çox böyük şəkildə razı qalmış olur, çox böyük sevinclə bunu qarşılayırlar. Hətta onlar protezi ağızdan belə çıxartmağa belə çətinlik çəkirlər. Biraz əvvəl danışarsan ağızdan çıxıb düşən bir protezi, onlar ağızdan çıxartmağa belə çətinlik çəkirlər və çox böyük məmnun qalırlar. Bu yüzdən də yaşlı insanlarda, protez gəzdirən insanlarda bu üsula müraciət etmək daha məqsədə uyğun sayılır.